Hardasan ya imam zaman zuhur et. Ey gözlerin nuru qəblər səfası, şiələrin çoxalıbdır cəfası, Fatimənin nərcizin ba vəfası. Hardasan ya imam zaman zuhur et. Ucalıbdır məzlumların naləsi, kəsilibdir möminlərin çarəsi, Fatimənin qəlbinin dürdanəsi. Hardasan ya imam zaman zuhur et. Qulaq səsdə yolda qalıbdır gözlər, ədalət özü də yoluvu gözlər, zaman məkan da deyir Mehdi gələr. Hardasan ya imam zaman zuhur et. Batıbdır günümüz, sönüb ayımız, yetişmir heç yerə hay harayımız, gecə gündüz olubdur fəryadımız. Hardasan ya imam zaman zuhur et.